44 günlük müharibədə məhv edilən erməni hərbçilərindən 88-i hələ də dəfn olunmayıb. Publika az xəbər verir ki, bu barədə Şaxovrd qəzeti Ermənistan Səhiyyə Nazirliyinə istinadən yazır. Qəzet qeyd edir ki, müharibədən 4 il keçsə də 88 hərbçinin cəsədi hələ də müxtəlif morqlarda qalır. Stat. Onların DNT-si müəyyən edilib, lakin dəfn olunmayıblar. Buna səbəb hərbçilərin valideynlərinin DNT müayinəsinin nəticələrini qəbul etməkdən imtina etmələridir. Valideynlər DNT identifikasiyasının məlumatlarının reallığa uyğun gəlmədiyini düşünürlər. Erməni hüquqşünas Taguhi Tovmasyan da bildirib ki, nəticələr reallığa uyğun deyil. Misal üçün, bir valideynə 3 əl veriblər. Deyirlər ki, bu 3 əl sənin oğlunundur. Götür, bastır. Başqa bir valideynin oğlunun boyu 1 metr 82 santimetr olub. Oğlan 43 ölçülü ayaqqabı geyinib. Lakin onlara 1 metr 60 santimetr boyu olan insanın DNT identifikasiyasını veriblər. Bəzi valideynlər var ki, övladları ilə bağlı nəhəng araşdırma aparıb. Onların məlumatları ilə istintaqın məlumatları üst-üstə düşmür. O bildirib. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.